Gənc jurnalist Rüstəm Sadıqlı vəfat edib. Bir az xəbər comu istinadən xəbər verir ki, Zəfər TV-nin rəhbəri olan Rüstəm Sadıqlı nəfəs çatışmazlığından əziyyət çəkirmiş. O ötən gün sosial mediada bu haqda statusda yazılmış nəfəsin nə qədər böyük nemət olduğunu mənim qədər heç kim başa düşməz. Və hansı həkimə gedirəm deyir, heç nə yoxdur. Səndə mən ölüb dirilirəm, Allah rəhmət eləsin, amin.